Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 avtobus dayanacağından 350 metr içəridə belə bir 4 otaqlı 2 mərtəbəli həyət evi satılır. Biz hal-hazırda evin həyətindəyik. Gördüyünüz kimi həyətdə su krantı qoyulub, zirzəmisi var. Yəni trapı qoyulub, ağ qara daşla döşənib. Kombi aparatını qoymaq üçün yeri var. 4 daş hündürlüyündə tikilib. Ev 2 daşdandır. Biz daxil oluruq evin içərisinə. Bura bir otaqdır. Xatırladığım ki, birinci mərtəbədə bir otaq, sanitar qovşağı, mətbəxi var. İkinci mərtəbədə 3 otaq, eyvan, bir də sanitar qovşağı var. Bura mətbəxidir. Bura sanitar qovşağıdır. Biz qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə bu sanitar qovşağıdır. Qupçalıdır. Dediyim kimi 2 daşdan düşür. Bu qonaq otağıdır. Döşəməsi laminatdır. Kom sistemi yerləri qoyulub. Bu qonaq otağıdır. Qonaq otağından eyvana yolu var. Bu eyvanıdır. Eyvanıdır. Bu da yataq otağıdır. İkinci yataq otağı. Ev 2 daşdan tikilib. Start qiyməti 92 manatdır. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.